Videomuza keçməndən öncə, bu cür videoların davamı üçün kanalımıza abunə olaraq, videolarımızı bəyənərək bizə dəstək ola bilərsiniz. İndi isə keçək videomuza. Yumurta sağlamlığımız üçün son dərəcə faydalıdır. Hətta ən sağlıqlı qidalar arasında yumurta da yer alır. İstər qaynadaraq, istərsə də qızardılaraq yeyilən yumurta səhər yeməklərinin baş qəhrəmanıdır. Hər gün bir ədəd yumurta yediyimiz zaman bədənimizə verəcəyi 9 fayda. 1. Bədənimiz funksiyalarını daha yaxşı yerinə yetirir. Bədənimiz özünün istehsal etdiyi 11 amino asid xaricində 9 amino asid ehtiyacı var. Bu 9 amino asid də yumurtanın tərkibində vardır. 2. Sümüklərimiz möhkəmlənir. Yumurtanın tərkibində sümük əriməsinin qarşısını alan və sümüklərin gücləndirən kalsium mövcuddur. Eyni zamanda yumurtanın tərkibində olan D vitamini bədənimizdəki kalsium miqdarını normallaşdıraraq dişlərimizin inkişafına da kömək edir. 3. Sinir sistemimizi gücləndirir. Gündə 1 və ya 2 yumurta yemək bədənimizi viruslara, infeksiyalara və xəstəliklərə qarşı qoruyur. 4. Yumurta saçlarınızı, dərinizi və dırnaqlarınızı gücləndirir. Yumurtanın içərisindəki B vitamini və omega 3 yağları saçlarınızı, dərinizi və dırnaqlarınızı gücləndirməkdə sizə kömək edəcəkdir. 5. Əzələ inkişafını sürətləndirir. Xüsusilə də idmanla məşğul olan şəxslərin yumurta yeməkləri daha vacibdir. 6. Beyniniz daha yaxşı işləyər. Yumurta beynin böyüməsinə və inkişafına kömək edir. Digər tərəfdən sizin yaddaşınızı gücləndirir və daha dəqiq davranmağa imkan verir. 7. Yumurta eyni zamanda ürək xəstəliklərinə tutulma riskini də azaldır. 8. Katarakt forması riskini azaldır. Yumurta içərisində lutein və zeaxantin adlı antioksidantlar gözlərinizi qoruyar və kataraktın meydana gəlməsi riskini azaldar. 9. Sürətli kökəlmənin qarşısını alar. Protein mənbəyi kimi bilinən yumurta heç də kökəlmənizə istiqamətləndirmir. Yumurta yediyiniz zaman sizə doyğunluq hissi gəlir və beləliklə də aclıq krizinə girməniz mümkünsüz olur.